Azərbaycanda qida təhlükəsizliyi qeydiyyatına alınmayan təsərrüfat subyektlərinin fəaliyyəti qadağan ediləcək. Sanitariya, gigiyena, baytarlıq və fitosanitar norma və qaydalara əməl etmək sahibkarların işini asanlaşdıracaq. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzində bir pəncərə ixraca dəstək mərkəzi və qida təhlükəsizliyi agentliyinin birgə təşkilatçılığı ilə keçirilən seminarda bu barədə məlumat verilib. Nazirlər Kabineti qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlərin qida təhlükəsizliyi qeydiyyatına alınması və dövlət reyestrinin aparılması qaydalarını təsdiq edib. Qaydalara əsasən qida təhlükəsizliyi qeydiyyatına alınmamış təsərrüfat subyektlərinin fəaliyyəti qadağandır. Qida təhlükəsizliyi qeydiyyatı qida məhsullarının istehsalından satışına dək bütün mərhələləri həyat edəcək. Qida zənciri qida məhsullarının tarladan süfrəyə dək prinsip əsasında ilkin istehsalı, tədarükü, istehsalı, emalı, qablaşdırılması, saxlanması, daşınması, dövriyyəsi, satışı, ictimai yaşə və xidmət sahələrində istifadəsi, utilizasiyası və məhv edilməsi mərhələlərinin məcmusudur. Subyektlər qeydiyyat üçün agentliyə və ya agentliyin asan xidmət mərkəzlərində və bir pəncərə ixraca dəstək mərkəzində fəaliyyət göstərən nümayəndəsinə ərizə ilə müraciət edirlər. Bir pəncərə ixraca dəstək mərkəzinin meneceri Nicat Hacızadə deyir ki, qida məhsulları sahəsində fəaliyyət göstərən subyektlərin qeydiyyata alınması, sanitariya, gigiyena, baytarlıq və fitosanitar norma və qaydalara əməl etmək sahibkarların işini asanlaşdıracaq. Bu gün qida təhlükəsizliyi sahəsində tədbirin keçirilməsi Azərbaycanın xarici ölkələr ixracı ilə bağlı həm kənd təsərrüfatında, həm də qida sahəsində kifayət qədər məhsulların yer tutması ilə bağlıdır. Və ona görə də biz bu əhəmiyyəti, bu çağırışları nəzərə alaraq bu tədbiri keçirdirik ki, sahibkarlar ümumən maariflənsinlər və bu qida sahəsində çalışan sahibkarlar həm daxili istehsal proseslərində, həm ixrac proseslərində qida təhlükəsinin nə qədər əhəmiyyətli olduğunu və bu prosedurlarla bağlı, tələb olunan sənədlərlə bağlı, sertifikatlaşdırma, standartlaşma ilə bağlı məlumatlar əldə edə bilsinlər. Mütəxəssislər bildirirlər ki, kənd təsərrüfatı və qida sənayesi sektorunda müasir standartların tətbiqi yerli ixrac əməliyyatları zamanı qida məhsullarının təhlükəsizliyinin təmin olunmasına nəzarət imkanlarını da genişləndirib. İxrac əməliyyatlarında qida təhlükəsizliyinin əhəmiyyəti və rolu mövzusunda keçirilən seminarda Qida Təhlükəsizliyi Agentliyinin sədr müavini Bala Rəhəm Quliyev bu istiqamətdə görülən işlərdən danışdı. Bildirdi ki, paytaxt və regionlarda ət kəsimi məntəqələrinin yaradılması ilə bağlı agentlik tərəfindən mühüm işlər görülür. Ölkə başçısının müvafiq sərəncamı var ət kəsimi ilə əlaqədar. Yəni, küçələrdə, yol kənarlarında, kəraitsiz yerlərdə qanunsuz ət kəsiminin, antisanitari şəraitində ət kəsilən ət kəsiminin qadağan olunması, bunun yığışdırılması ilə əlaqədar. Burada müvafiq dövlət orqanlarına, o cümlədən icra hakimiyyətlərinə də müxtəlif tapşırıqlar verilib və onlardan biri də həmçinin icra hakimiyyətlərinin o ərazilərində, rayon ərazilərində insanların tələbatına uyğun ət kəsim məntəqələrinin yaradılması üçün torpaq sahələrinin ayrılmasıdır. Hal-hazırda bu sahədə işlər gedir, biz mütəmadi olaraq icra hakimiyyətlərinlə işləyirik. Qida Təhlükəsizliyi Agentliyinin sertifikatlaşdırma və qeydiyyat şöbəsinin müdiri Nübar Hüseynli isə qida sahəsi üzrə ixrac prosesində tələb olunan sənədlər barədə ixracatçı sahibkarlara məlumatlar verdi. Tural Məmmədov, Taleyol Cüyev, Xəbərlər.